Salam. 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 Bu haqda sizin fikrinizi bilmək maraqlı olardı. Mən artıq öz fikrimi bildirmişəm. Deməli, yox. Ya yox. Yox. Sizdən Azərbaycanda poçtun yaranmasının 200, Rabitə Nazirliyinin yaranmasının 100 illiyi münasibəti ilə müsahibə almalıyam. Olar. Buyurun, gəlin. Görüşəndə sizə hər şey danışır. Siz danışın. Haradasınız? Nizami küçəsində. Mən sizi görürəm. Mən də sizi görürəm. Yəni, doğrudan mı insan öz ixtiyarını büsbütün rəqəmlərə, robotlara verir? Yox, elə deyil. Belə sadə məktublaşma əsrlərdən keçərək gəlib belə bir yüksək səviyyəyə çatıb. Gəlin qalxaq mənim iş otağıma, orada poçtun tarixindən söhbət açaq və səyahətimizə başlayaq. Buyurun. Mən sizin üçün olduqca maraqlı video materiallar hazırlamışam. Biz bu il Azərbaycanda Poçtun 200 illik, Poçt və Teleqraf Nazirliyinin yaranmasının 100 illik yübləyini qeyd edirik. Bəs ta qədim zamanlardan bugünə qədər nə qədər dövlətlər olub? Böyük tarixlər yaşayıb bu torpaq. Bəs o zaman yazışmalar necə olurdu? Yazışmasız nə dövlət var, nə də tarix. Eramızdan əvvəl 2-ci minilliyə aid olan freskaya diqqət edin. Fironun qarşısında əlində məktub tutan sizcə kim ola bilər? Qasid. Müasir dillə desək, paştalyon. Fironun işlər müdürünün oğluna vəsiyyətinə qulaq asan, oğul, dünyada pis peşələr yoxdur. Amma bir peşə var ki, nə badə ona yaxın düşəsən. Bu peşə qasid peşəsidir. Niyə? Təhlükəli peşə idi, ona görə? Əlbəttə. Bax, elə buna görə də Afinanın mərkəzində qasidə böyük bir heykəl də qoymuşlar. Bilirsiniz niyə görə? Bilirəm. Məktubu vaxtında çatdırmışdı deyə müharibədə qalib gəlmişdilər. 180 kilometr yolu 9 saatda qət edirdi. 9 saata? 9 saata. Azərbaycan ərazisində artıq Media dövləti zamanı qasidlər vardı. Lakin Əhəmənilər imperiyasının hakimi Böyük Kir hakimiyyətə gələndə bütün imperiyanın ərazisində məntəqələr yaratdı. Qasid bir məktubu estafet kimi alıb digərini aparırdı. Bu, həm məktubun çatmasını sürətləndirir, həm qasidlərin işini nisbətən təhlükəsiz edirdi. Eyni qayda orta əsrlərdə də gözlənilirdi. Belə çıxır ki, poçt işçiləri yalnız hökmdarlara, dövlət adamlarına xidmət edirdi. Bəs adi insanlar? Yox. Tacirlər pul müqabilində adi insanların da məktublarını bu şəhərdən o şəhərə aparırdılar. Lakin belə dəyərli bir işin mütləq peşəkarları olmalı idi. Hələ 1501-ci ildə Səfəvilər dövlətinin başçısı Şah İsmail Xətai tərəfindən postun dövlət səviyyəsində təşkil edilməsinin təməli qoyulmuşdu. Artıq Azərbaycan şəhərlərinin əksəriyyətində, Naxçıvanda, Qarabağda, Şəkidə, Şamaxıda, Bakıda, Lənkəranda, Gəncədə, Kərvansaralar, qasid məntəqələri vardı. Bu binanı görürsünüz? Bilirəm nə deyəcəksiniz. Bu binada 1818-ci ildə Azərbaycanda ilk poçt idarəsi açılıb. Tamamilə doğrudur. 1818-ci ildə Qafqazın 5 şəhərində poçt idarəsi yarandı. Bunlardan biri həmin dövrdə Yelizavetpol adlanan qədim Gəncənin payına düşürdü. 1821-ci ildə Vladikavkaz, Dərbənd, Quba şəhərlərində, 1828-ci ildə Naxçıvan, 1830-cu ildə Şuşa, Şamaxı, Bakı, daha sonra Lənkəran, Səlyan şəhərlərində
idarələr işləməyə başladı. 1883-cü ildə Tiflis-Bakı dəmir yol xətti açılandan sonra Gürcüstan və Azərbaycan arasında gündəlik poçtdaşıma prosesi başladı. 1885-ci ildən ölkəmizdə çoxlu sayda poçt-telegraf dairələri təşkil edildi. ...1880-ci ildə Azərbaycanda ilk telefon xətti inşa edilsə də... ...yalnız Rusiya İmperatoru 3. Aleksandrın 27 fevral 1881-ci il tarixli... ...telefon rabitəsinin qurulması qaydaları adlı fərmanından sonra çəkilmiş xətlər qanuni hesab edildi. Həmin ilin yanvar ayında Nobel Qardaşları Cəmiyyəti telefon çəkilişinə icazə almaq məqsədi ilə... ...Bakı qubernatoruna müraciət edir... və telefon çəkilişinə icazə alınır. 1881-ci il noyabrın 23-ü, indiki təqvimlə dekabrın 6-sı, Azərbaycanda uzunluğu 14 kilometr olan və Nobel qardaşlarının baş kantoru ilə sədr və baş mühəndisin evlərini birləşdirən ilk telefon xətti istismara verilmişdir. Məhz bugün Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən 2006-cı ildən etibarən rabitə və informasiya texnologiyaları işçilərinin peşə bayramı kimi qeyd olunur. Baxın, bu da qədim Gəncənin müasir görünüşü. Bax, gördüyünüz o binada 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin istiqlal bəyannaməsi qəbul olunmuşdu. Həmin ildə də? Elə həmin ildə Azərbaycan Demokratik Respublikasının Poçt və Teleqraf Nazirliyi yarandı. 1918-ci ildən artıq Rusiyadan asılı olmayan poçt regaliyaları yaradıldı. 18-ci ilin 28 may tarixində Milli Şura istiqlal bəyannaməsini və müvəqqəti hökumətin tərkibini elan etdi. Bu siyahıda Xudadat bəy Məlik Aslanov poçt və teleqraf naziri vəzifəsinə təyin olundu. Sonralar bu vəzifəyə Ağa Aşurov, Aslan bəy Səfikürdski, Camo bəy Hacinski təyin olundu. Bu dövrdə rabitə obyektlərinin bərpa və inşa işləri həyata keçirildi. Poçt və Teleqraf Nazirliyinin nəzdində Poçt-Teleqraf Məktəbi yaradıldı. 1919-cu ildə bu məktəbin 24 nəfər məzunu oldu. Sonradan onlar Azərbaycan rabitəsinin inkişafında mühüm rol oynadılar. 1918-19-cu illərdə Azərbaycan özünün poçt markalarını buraxmağa başladı. Bildiyiniz kimi, hər bir marka tarixdir. Bəs bu markalarda hansı tarixlərdən bəhs olunurdu? Azərbaycan Cümhuriyyətinin buraxdığı markalarda Şirvanşahlar Sarayı, Qız Qalası, Qədim Atəşgah, Azərbaycan əsgəri təsvir olunurdu. Markaların üzərində Azərbaycan və fransız dillərində təsviri izah edən sözlər yazılıb. Bu da təsadüfi deyil. Bugün bizim vərdiş etdiyimiz belə təsvirlər yenicə yaranan Respublika üçün İnqilabi əhəmiyyət daşıyırdı. Bütün dünyaya elan olunurdu ki, belə bir qədim tarixə, qədim mədəniyyətə malik olan ölkə var – Azərbaycan. Amma çox təəssüf ki, belə uğurlu bir başlanğıc tez bir zamanda bitdi. Lakin milli kadrlarımız poçt işində öz fəaliyyətini dayandırmadılar. Sovet dövründə də uğurlar qazandılar. Deməli, 1920-ci ilin 28 aprel tarixindən sonra hər şey dəyişdi. Amma bu zaman bizim fədakar rabitəçilərimizin cəhdi sahəsində müsbət hallar baş verdi. Azərbaycan SSR Xalq Komissarları Sovetinin 1922-ci il 13 fevral tarixli dekretində bu öz əksini tapıb. Oradakı bir əsas cümləyə fikir verin. Azərbaycan ərazisində olan poçt, teleqraf, telefon və radio teleqraf
Azərbaycan SSR-nin regaliyalarıdır və bu sahədən gələn gəlirlər Azərbaycan SSR-nin xəzinəsinə daxil olur. 20-ci əsrdə poçt sahəsində inkişaf bir anda olsa dayanmırdı. Poçt işi yenidən qurulur, yazışmalar, mətbuatın yayılması sürətlə artırdı. Əgər əsrin əvvəllərində məktub göndərişlərinin həcmi ildə 2, bəzən 3 milyon olurdusa, 20-ci illərin sonunda bu rəqəm artıq 5 milyonu aşırdı. 30-cu illərin sonunda Azərbaycanın ən ucqar kəndlərində belə poçt şöbələri yaranmağa başladı. Bu poçt şöbələrində 500-ə yaxın poçtalyon fəaliyyət göstərirdi. Poçtun daşınmasında nəqliyyat vasitələri dəyişməkdə idi. Artıq məktublar və bağlamalar maşınla, gəmi ilə, təyyarə ilə, qatarla daşınmaqda idi. Salam, mələkü, necəsiz? Salam, işin abadın olsun. Kolxozlarda, rayon mərkəzlərində belə poçtun əsas nəqliyyat növü at idi. Salam. Velisoped poçtalyonun ən sadiq dostu idi. Qəsəbə tipli yaşayış yerlərində də poçtalyonlar ən çox velisopeddən istifadə edirlər. Elədir. Nədənsə bu illəri düşünəndə həmişə Süleyman Rüstəmin ana və poçtalyon şeiri yadıma düşür. 4 ay vardı, ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdur. Oğul dərdi idi, dərdi. Sorurdu balam hanı, hər cəbhədən gələndən. Bundan xəbər gəlir. Xəbər gəlir öləndən. Poçtalyonun gətirdiyi məktub bəzən bir anın içində uçsuz-bucaqsız bu işıqlı dünyanı dar edib zülmətə çevirirdi. Bir ailənin fəlakətinə dönürdü. Bəzən isə intizara son qoyur, hədsiz sevinç, tükənməz ümidlər bəxş edirdi insanlara. Səlimə xala, məktub! Haradasa? Məktub! Sizə məktub var! Heç vaxt unudulmayacaq, Böyük Vətən müharibəsi dönəmində hər yaşayış məntəqəsinin baş qəhrəmanı poçtalyon idi. Sonra isə xalq faşizm üzərində qələbəni yaşadı və dinç quruculuq işləri başladı. Poçt sahəsi də bu quruculuqda iştirak edir, öz tarixini davam etdirirdi. Sovet hakimiyyəti dövründə Azərbaycanda poçt və rabitə işində müəyyən irəliləyişlər olsa da, 60-cı illərdə bu sahədə başqa respublikalardan geridə qalırdıq. 1969-cu ildə Heydər Əliyev Respublika rəhbərliyinə təyin olunduqdan sonra poçt və rabitə sahəsində yeni mərhələ başladı. 1970-ci ilin iyulunda Respublikada rabitə vasitələrinin vəziyyəti və gələcək inkişafı haqqında sənəd qəbul edildi. Bu həm də fəaliyyət planı idi. Burada sahənin inkişaf strategiyasının müəyyənləşdirilməsi ilə yanaşı, konkret iş qrafiki, məsul icraçı tərəflər, müddətlər, maliyyə mənbələri göstərilirdi. Bu dövrdə yeni rabitə şöbələri, telefon stansiyaları tikildi, xidmətlər genişləndirildi, yüksək ixtisaslı kadrların hazırlanmasına başlanıldı. Respublikada yeni və son dərəcə müasir sənaye sahəsi təşkil olundu və onun elmi təminatı yaradıldı. 1980-ci illərin sonları Azərbaycan xalqı üçün tarixin böyük sınaq mərhələsinə çevrildi. Şəhidlərimizin müqəddəs qanına boyanmış 1990-cı ilin yanvar faciəsi xalqın iradəsini qıra bilmədi. Əksinə, etirazlar böyüyüb müstəqillik uğrunda milli azadlıq mübarizəsinə çevrildi. Bu mübarizə Qarabağ müharibəsindən, torpaqlarımız uğrunda minlərlə şəhid qanından keçirdi.
müharibənin əsas strateji şərtlərindən biri də rabitə sistemidir. Döyüş bölgələrinin rabitə ilə təmin olunması bir nömrəli mühüm işdir. Ağdam ştabı ilə əlaqə yarada bilmirəm. Onda Ağdamın rabitə rəisini çağırır. Cəsur rabitəçilərimiz qızğın döyüşlərin, güllə yağışlarının altında Xankəndi, Şuşa, Kərgicahan, İmarət Qərvənd, Umudlu, Xocalı arasında pozulmuş radio rabitəni bərpa edirdilər. Bəs müstəqillik illərində hansı dəyişikliklər oldu? Poç və rabitə işində yeni mərhələ inkişaf başladı. ...1993-cü ildən ümummilli lider Heydər Əliyevin yenidən hakimiyyətə gəlişindən sonra bu sahə xüsusi bir vüsətlə inkişaf etməyə başladı. Ölkəyə yeni texnologiyalar gətirildi, özəl fəaliyyət genişləndirildi, bütün sahələrdə olduğu kimi burada da bərpa işləri tam sürətlə aparılmaqdaydı. Hətta belə çətin vaxtlarda Azərbaycan müstəqil bir dövlət kimi beynəlxalq poçt ittifaqına üzv seçildi. 1997-ci il yanvarın 1-dən poçt rabitəsinin elektrik rabitəsindən ayrılaraq müstəqil bir qurum kimi fəaliyyət göstərməsi ölkənin poçt tarixində mühüm bir hadisə oldu. 1997-ci ilin martında poçt rabitəsinin dirçəliş və inkişaf proqramı, dekabrda 1998-2003-cü illər üçün poçt rabitəsinin inkişaf konsepsiyası təsdiq edildi. 2004-cü ilin iyununda Prezident İlham Əliyevin ilk dəfə poçt rabitəsi haqqında Azərbaycan Respublikası qanununu imzalaması poçt rabitəsinin inkişafını sürətləndirdi. Bəs bütün bunlar poçt xidmətlərindən istifadə edən insanların həyatında hansı dəyişikliyə səbəb oldu? Fantastik dəyişikliklərə. Bugün Milli Poçt Operatoru Azərpoçt 1500-dən artıq şöbəsi ilə əhaliyə xidmət göstərir. Kənd yerlərində bank maliyyə xidmətlərinə sərbəst çıxışı təmin etmək üçün Azərpoçt maliyyə xidmətlərinin inkişafı layihəsinin tətbiqi nəticəsində avtomatlaşdırma işləri həyata keçirib və mindən artıq şöbənin real vaxt rejimində işləməsi təmin edilib. Bu şəbəkə vasitəsilə ölkə daxili və beynəlxalq poçt göndərişlərinin avtomatlaşdırılmış rejimdə qeydiyyatı və izlənilməsi tam təmin olunub. Prezident İlham Əliyevin müəyyənləşdirdiyi və həyata keçirdiyi siyasətin ana xətti təbii ehtiyatların yaratdığı imkanlardan istifadə edərək yüksək texnologiyalara əsaslanan cəmiyyətin qurulmasıdır. Və bugün bu istiqamətdə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi olduqca əhəmiyyətli addımlar atır. Hazırda ölkəmizdə müasir texnologiyalara əsaslanan telekommunikasiya infrastrukturu mövcuddur. Bu texnoloji imkanlardan dövlət idarəçiliyində, biznesin idarə edilməsində, sosial sahələrdə və fərdi qaydada istifadə olunur. Vətəndaşlar hətta ucqar kəndlərdə belə sərbəst şəkildə internetdən istifadə edə bilirlər. Ölkə əhalisinin 80%-i internet istifadəçisidir. Geniş zolaqlı xidmətlər mərhələlərlə inkişaf etdirilir. Mobil sektorda müasir